Mən Piriyeva Nəsibə, Nuruş qızı, əslən Laçın rayonunda köşkünəm. 1976 təvəllüdəm. Qaşqınçılıqda gəlmişik Bərdə rayon Bəcravan kəndində. Kəndində dəndə asfaltın qırağında yerləşmişik. Anamla bir xəstə anam var. 3 xəstəliyin daşıyıcısıdır. Halbuki o anamın yoldaşı vətən müharibəsində həlak olub, oğlu döyücüdür, özü 40 il devlətə itcidir. Mənim öz vəsaitimlə belə deyək, qav yuyub, toylərdə, orada, burada alaq vurub, pambıq yığıb, Vidadi İsayevə 4000 məqləbində özünə pul vermişəm, sonra devlətin sənədlərinə uyğun sənədləşdirmişəm, ay bay, vergisim verirəm, bu da yerlərim, yerimin sənədləridir, çəkidir. Halbuki bir il munda qabaq, Vidadi bir ay, icra nümayəndəsi, Raquf, Rzayev Raquf İsmailoğlu tərəfində mənə təklif olundu ki, o yeri ver, mən də dükan tikim, sana da dükan tikim. Mən yox deyib etirazımı bildirəndə sonra səhər-səhər 250 lapat qalı mənim disklərim də var, görüntülərim də var. Bir də görmüşük, tökülüblər qapıya. Bax, bu həmin qapıya töküldüklərinin disklərdir, görüntüləridir. Bizi əli lapatqalı döyüb, söyüb, təhdir eləyib, başlayıb, həmən anamı vurub, saçımı hicran onun yoldaşı yoluxluyub. Mən belə çəkilişə verəndə, mən kanallara deyəndə, Aqub Rzayev deyirmiş ki, Nəsibə yalan deyir, atın yal quyruğudur kəsib qoyub, üzr istəyirəm. Devlətimizin ekspertiziyası var, atında yal quyruğun bilir, insanın da tükün bilir. 30 il bundan qabaq girov qalan sümüklərimizi analiz eləyir, ekspert eləyir, bilir ki, atındır, insanındır, kimindir. Mən gözləyirəm ki, yerimə sənət gələcək, yerimi gəlib ölçüləcək. Ekspertiziyə təqdim eləmişəm ki, yerim ölçülə. Elmar Səidov şəxs adında mənə bir məlumat məhkəmiyə daxil olub ki, yerinizi ölçübdür. Ölçüb mən niyə görməmişəm, niyə mən vətəndaşam, məni çağırmayıb, ad familiyəmi təqdim eləməyib. Deyir, orada tikilidə söhbət gedə bilməz. Hətta qalanına da deyir, tikilini da sök, toğlanı da sök. Bəs bu nədə söhbət gedir, bəs bu tikili kimindir? Bu tikili mən gedib ekskvatoru götürüb söhdürəcəm. Kimə məxsusdur? Mənim Kənd Təsərrüfatı Nazirliyi torpağıdır, su sahənin yarısı quruyub. Pis şəkilə qalıb, su varmaq imkanı yoxdur. Bizi prezidentimizdə, bizi devlətimizdə, bizi millətimizdə niyə narazı salırlar? Saxta məmurlar, saxta yer ölçənlər, saxta icra başçıları. Cənab prezidentimizdə xaiş eləyirəm, xanımında xaiş eləyirəm. Bir Azərbaycan qızı kimi, bir Azərbaycan balası kimi, anamın adında, mənim anamın 90 yaşı var, hepatitçi, ağciyar xəstəsi, baş xərçəyi, 3 xəstəliyin daşıyıcısıdır. Vidadi Sayev yaxşı bilir ki, o pulu ona neçə min verib, o yeri mən satın pulu ilə almışam. Devlətin uyğun sənətləşdirməsini eləyirəm, vergisini verirəm. Mənim yerimi kiminsə, Elmar Səidov mənim yerimi görməyib. Vidadi Sayevin qayını nazirlikdə işləyir. Saxta məmurlar, saxta sənəti nətər verə bilər. Mən yenə də deyirəm, üzümü tuturam cənab prezidentimə, onun xanımına, xalqıma, vicdanını polisimə. Mənim qollarımın çapığına narkoman oxşuyur. Polisə şikayət eləyirəm ki, məni çapıb yerə yıxıblar. Niyə belə eləyirsən? Deyir, Vidadi Sayev deyib, belə elə mən deyil əməliyəm. Yenə də üzümü tuturam cənab prezidentimə, cənab xanımına. Niyə bizim səsimizə səs vermirlər? 2 ildir məhkəmiyə vermişəm. Niyə məhkəmiyə təzik görkəzir? Mən gedirəm məhkəmə zalına. 45-50 nəfər tökülüb məhkəmə zalında məni alır kürəyinin arasına ki, polis itçisi. Yaxşı ki, o polisçilər var. Məni alır, qurban var orada məhkəmə zalında. Açdım məhkəməni, baxsın, 40-50 nəfər tökülüb üstümə. Polisin içisi məni alır arxasına çıxardı. Arvadın biri polisin başının üstündə saçımı tullanır tutma. Bərdə məhkəməsində məhkəməm olubdur. Sizdə xaric eləyirəm, açdınlar kameraları, baxsınlar ki, 45-50 adam mənim üstümə məhkəməlikdə nəyə tökülmüşdür. Mənim həyatım təhlükədədir. Mən çölə çıxa bilmirəm. Mənim qapıma adamlar göndərir. Vidadi Sayev, Raquf, o yer Raqubun deyil ki, şəhidin
tökülən damca qanına mənim canım qurban. Mənim də şəhidim var. Niftalı Paşayev mənim daimi oğludur. Gündüz mənim qardaşımın qaynıdır. Nərman Əminin oğlu 92-də özü ölüb. İndi adı qoyulan uşaq 45 günlük müharibədə İlqayt Şahbələd oğlu ölübdür. Mənim şəhidim çoxdur, onun şəhidi çoxdur. Şəhidə qurban olum. Şəhidin bulağı onlar bir mən ona müsahibə dedim ki, şəhidin bulağını mən öz vəsaitimdən tikirəm. Dedi, sən kimsən, razılıq vermədi. 70 metr uzunluğunda, 50 metr enində şəhidin bulağı olur. Uzatdığın uzadıb, qalanında bünövrə töküb, hələ bəriyə gəlir. Mənim eyni tikilim var. Nə təəllüqdür? Bulaq adından zəbd ediblər. Ha? Bulaq adından. Bəli, mənim eyni tikilim var. Mənim orada bir dükanım var. Mən təsərrüfatçıyam, qadan alım. Mən biznesim var, balaca mənzadam. Sahibkaram. Sahibkaram. Mənim eyni dükan var. Osmanın dükanı ilə mən bax belə bitişik. Mənim dükanıma sənət vermirlər. Osmanın dükanına verirlər. Niyə? Səbəb nədir? Mən dillənən kimi deyir, dillənsən tikilini uçurdacam. Dillənmə, dillənsən tikilini uçurdacam. Bizi döyürlər, təhqir eləyirlər. Saçımızı qopardırlar. 90 yaşında anamı ərim vətən müharibəsində itirmiş şilliyə verirlər. Balonda yaşayan xəstəni, 3 xəstəliyi daşıdı. Maraqlanım, Bakının hansı xəstəxanasına desəniz, mənim anam o xəstəxanada yatıb. Ağciyərin üstünda, qaraciyər valansiyasində, başında xərçək çatmır. Mənim anamın 40 il devlətə sağınçı işləyib. Yoldaşı vətən müharibəsində gedib, oğlu qazidir. Mənim anamın şillə vurulmaq vaxtıdır. Niyə, nəyə görə? Cənab prezidentimə üzüm tutram. Bax bu nömrədə, ayın 4-ü günü gəlin ora yaxınlaşın, qeydiyyatda düşün, Fuad Ələsgərovun 6-sı düşün qəbuluna. Dünən gəlmişəm, məni içəri buraxmırlar. Niyə? Səbəb nədir? Mən Azərbaycanlı deyiləm. Mən vətəndaş deyiləm. Mən nə günah eləmişəm? Nəyə görə? Elmar Səidov çıxsın Qənşərə görüm. Bu saxta ürək mənim yerim üçün o nəyə verib? O yeri ölçməyib. O yerdə olmayıb. O yer 98 sotdu. Sənədləri ilə birlikdə qadan alım. Mən məxsusdur. Vergisini verirəm. Özdəki o yeri şəhidin adını biabır eləməsinlər. O yerin yəsi bir zadı Raqufdur. Həmən Raqubun qardaşı Mirzəlidir. Gətirib orada qoyub nərtaxda oynayır. Şəhidin adında istifadə edirlər, Mirzəlinin də o yer. Mirzəlinin yoxdursa Bərdədə, Gəncədə, Bakıda bir 20 yerdə evi var. Rasiyyədə oğlanları var, əqqabı fabriki var. Diskləri qoyun, baxın, səsi düşübdür. Mirzəlinin oğluna deyirəm ki, abələ, yonca sahəsini niyə qazırsan? Deyir, hələ sən tanımırsan mən kiməm. 250 lapat qalır, 2 Azərbaycan qadınının üstünə tökülməz. Şəhidə canım qurban. Şəhid bizim anamızı, bacımızı, bizi qorumaq dötəri gedib. Mənim də şəhidim var. Şəhid 50 lapat qalır, şəhidin yələri 250 lapat qalır yığır, kət bəkən. Adamı çapbaq dötəri, diskləri təqdim eləyə bilərəm, baxa bilərsiniz. Vermişik məhkəməliyə, məhkəməlikdə hal-hazırda işimiz Gəncə məhkəməsindədir. Mən gözləyirəm ki, yer gəlinib ölçüləcək. Gəncə məhkəməsində deyirlər ki, sənət rey alınıb verilib. Rey kimi tərəfdə alınıb verilib? Elmar Səidovda. Elmar Səidov daxili işlərdə işləyir. O da kimdir? Vidadi Səyifin qayını orada işləyir. Məlum məsələdir. Burada keçən il olmuşam, amma dünən gəlmişəm qəbula götürməyib. Aldadırlar, gələni aldadırlar. İkinci dəfə ya qəbula götürmürlər, ya heç bir əmcan ev eləmirlər. Vidadi Səyifə üzümü tutub deyirəm ki, ay Vidadi Səyif, o pulu sənə verən şəxs də duracaq üzünə. Gənci tezi neçə ki yol yaxındır, geriyə qayıt. Sən məni polisinə hədələməklə, sən mənim gecə qapıma adam göndərməklə, sən məni maşına vurdurmaqla, sən məni hədə gəlməklə, sən məni qorxuza bilməyəcəksən. Mənim itirəcək bir şeyim yoxdur. Pul almışsan sən, bir yeri bir adama satırlar, bir yeri 10 adama satmazlar. Mən də vətəndaşam, mən yerimin sənətini vermişəm, qanunu pulun keçirmişəm devlətə, qupcamı almışam, vergimi də verirəm. Nəyə görə mən vətəndaş deyiləm, bir xəstəyə baxıram, günahım odur. Vidadi Səyif özü çıxışlarının birində deyib ki, o anasına həsr eləyib ömrün. Düz deyir, onun xəstə anası var. Deputata yazıb qaytarıb. Ona görə mən o yeri ona sığınacaq vermişəm. O yalan danışır, sığınacaq verməyib. O yeri mənə satıb pulu ilə. İndi də başqalarına satır. Zaura, onun niçisinə vermişik. Zaur Bəylərova, o
denen de deyir mənim arxamda duran Tariyeldir, mənim arxamda duran Zahid Oruçdur, mənim arxamda duran elə qarşı tərəfdə deyir, onlar da deyir. Ay Zahid Oruç, ay mənim deputatım, Laçının deputatı, ay Mahir Abbas, qəbulunda olmuşam, çıx gənşərə, gəlirəm qapına, görün mənə nə kömək eləmişsən. Mən sənə səs vermişəm, mən sənin millətinəm, mən millətçilikdə, qardaş qadan alın, mənə bir ağ bayraq verin, məni keçirin başqa ölküyə. Mənim başqa bir yolum yoxdur. Yerimi tutub əlimdə alıblar. Malım keçir yolun qırağıdır, maşın vurur. Çəkdiyim setkanı çapıb töküblər yerə. Onda sonra əyək yerimiz yerdə, malımızın çardağı yerdə. Bu hücum bir dəfə olmayıb. Bu hücum bir neçə dəfələrlə olubdur. Sizdə artıq dərəcədə xahiş eləyirəm. Devlet məmurları, mənim prezidentimin qəbuluna salın. Sizdə artıq dərəcədə xahiş eləyirəm. Mən Fuad Ələsgərovun qəbuluna yazılmış, dünən yaxınlaşıram ki, yazılam, səhər onun qəbuluna girəm. Niyə məni qoymur qəbula girəm? Bir daha xahiş eləyirəm, prezidentimizə çatdırın, prezidentimizin qəbuluna məni götürün, sizdə artıq dərəcədə xahiş eləyirəm. Bunlar belə eləyir ki, biz millətimizdə, prezidentimizdə üz döndərək, döndərmərik. Bizim prezidentimiz günüz axşama kimi çıxışlarına baxırıq, deyir sahibkara dəyməyin, illahımda da qadın xeylana, qaşqınlara dəyməyin, ay qadın alım, şəhid ailəsinə hörmət varsa mənim anama niyə yoxdur? Şeydə işləyir, Daxili İşlər Nazirliyində işləyir, amma da belə də olmaz, mənim bayaq deyirəm, qorxacaq bir şeyim yoxdur. Zahid Oruç, bu işlərin pisliyin dalında arxaya çəkil. Deyirlər ki, Zahid Oruç da arxanda duran. Deyirlər ki, mənim öz vəkilmə, millət vəkilmə üzümü tutub deyirəm ki, ay Mahir Abbas, biz sizə səs vermişik, biz sizin sakininizik. Bizi hava həkimi əzəcəklər, tapdalayacaqlar, siz durub baxasınız. Necə ki, Zahid Oruç onların arxasında durur. Tariyer onun arxasında durur, başqa orqanlar onun arxasında durur. Ədliyə ona görə gəlmişəm ki, Ədliyə Nazirliyində Elmar Səidov mənim yerimə saxta rəy verib. Mən Elmar Səidovun üzünü tanımıram, görmürəm, mənim yerimdə olmayıb, müsahibəmi verim, gələcəm. Mənim yerimdə olmayıb, yox bura qəbula, bəlkə də gəlmişəm, amma indi gəlmişəm ki, Elmar Səidov mənim yerimdə gəlmədiyi halda, olmadığı halda mənim yerimə nətər qərar qəbul eləyə bilər. Devlətim vergisini verirəm, devlətim orqanlara, üzümü tuturam cənab xanımımıza, üzümü tuturam cənab prezidentimizə. Bərdə rayonunda sizin xəbəriniz yoxdur. Şəhid ailəsi tanıdığım qaz qurdalılarda evi uçub başına gedib oğlumda ev istəyəndə deyir çıx sürük burada. Əgər şəhid ailəsinə hörmət varsa, mənim anama niyə hörmət yoxdur? Mənim anam 40 il devlətin sağıntısı olubdur, əməkçisi olubdur. Dünən gəlmişəm ki, mənim bir həftə bunda qabaq vəkilim məni onlayna, mənim xəstəm var balonda olan, qəbula yazıb. Dünən gəlib deyirəm, Fuad Ələsgərovun qəbuluna səhər düşmək istəyirəm, qoymur ki, yox, niyə yox bilmirəm. Formal tikiblər ki, vətəndaşları qəbul eləyirlər, çarəsinə belə deyək, baxırlar. Düz deyirsiniz, mən bununla neçə dəfədir gəlmişəm təkrarən, heç vaxt şikayətimə baxılmayıb, mən də ona görə üzümü tuturam cənab prezidentimizə, onun xanımına, devlət məmurlarına ki, Bərdə rayonunun dağıldığında sizin xəbəriniz yoxdur. Bir baxın, görün bu nə məsələdir.